Mən Məmmədov Vüqar toxumçuluq bölməsində operator vəzifəsində işləyirəm. Biz burada Almaniya istehsalı olan Petkus avadanlıqları ilə dənli bitkilərin toxumlarını çeşidlənməsini həyata keçiririk. Burada toxumun çeşidlənməsi və dərmanlanması həyata keçirilir. Kimyəvi və bakterioloji dərmanlardan istifadə olunur. Burada toxumların 800-lə çeşidlənməsi də həyata keçirilir. Bu avadanlıqlar saatda 5 ton toxum istehsalı gücünə malikdir. Torpaq çörəyi ilə insan əməyi ilə ucalır.